Vətən nədir? Vətəndaşlıq hissi necə formalaşır? Əsl vətəndaş kimdir? Bu və digər sualların cavablarını bugünkü müzakirədə tapmağa çalışacağıq. Bir şəxs öz vətənində olan nüfuzu, öz vətənində əldə etdiyi nailiyyətləri başqa heç yerdə o formada, o uğurla əldə edə bilməz. Həm müharibə şəraitində yaşayan bir ölkəyik və gənc bir dövlətik. Və biz də gənc bir vətəndaşıq, yəni bütün bu anlayışları birləşdirsək, biz bizi birləşdirən ümumi dəyərlərin daha çox fərqinə varmalıyıq. Əslində, bizim əsgərlərimizin timsalında belə bugünkü biz mövzunun cavabını da tapırıq. Əsl vətəndaş necə olmalıdır? Biz hamımız öz növbəmizdə bunu maksimum dərəcədə etməliyik ki, cəmiyyətin diqqətini vacib məsələlərə yönəldək. Hal-hazırda virtual dünya, real dünyanı o qədər sıxışdırıb ki, biz orada da artıq öz gücümüzü göstərməliyik. Vətəndaşlıq sırf mənim üçün yaxşı bir insan olmaqdır. Gənclərin səsinə sən də qoşul. Müzakirə et, rəy bildir, nəticə çıxart. Çünki sən də gəncsən.